Deməli, salam, hər vaxtınız xeyirli olsun uşaqlar. Bizim bugünkü mövzumuz həyat bilgisi, dərs 14, pullar mövzusu olacaq. Azərbaycan Respublikasının pul vahidi manatdır. Pul, qəpik, manat. Bəli. Şəkildə gördükləriniz haqqında danışın. Pul nə üçün istifadə olunur? Pul, ilk zamanlar uşaqlar, qısa bir hekayə danışım sizə. İlk zamanlar pul yox idi. İnsanlar bir-biri ilə əşyalarını dəyişərək mübadilə edirdilər. Məsələn, bir inəyə 2 qoyun verirdilər. Məsələn, bir tayfalar, insanlar bir-biri ilə 1 kilo buğdayla 1 kilo pambığı dəyişirdilər. Məsələn, bir toyuqla bir ördəyi dəyişirdilər. Təbii ki, bunlar indiki bir zamanda, kapitalizm dönəmində, hazırdakı günümüzdə bərabər ölçüdə olmaya bilərlər. Amma o zaman insanlar fərqli həyat təcrübələri, fərqli həyat yaşamaq üçün, fərqli qidaların dadına baxmaq üçün onlardan istifadə eləyirdilər. Kimisi südlə, məsələn 2 litr südlə 1 kilo buğdanı, arpanı dəyişirdilər, çovdarı dəyişirdilər. Kimisi 1 kilo düyü ilə 3 kilo bulquru dəyişirdi və s. və s. Bunun kimi hadisələr çox yaşanırdı qədim dövrdə. Ta ki pullar ortaya çıxdı Tunç dövründə. Ondan sonra artıq nə oldu? Yavaş-yavaş ancaq pullarla istifadə olunmağa başladı. Şəkildə nə görürük? 1 qəpik, 10 qəpik, 20 qəpik, 50 qəpik, 5 manat, 10 manat, 20 manat və 50 manat. Fikir verirsinizsə uşaqlar. Manatların hər birinin üzərində Azərbaycan xəritəsi təsvir olunur. Və aşağı alt küncdə Naxçıvan xəritəsinin aşağı solunda hər zaman Avropa xəritəsi var və Azərbaycanın da Avropada olduğunu, digər bir hissədən isə Asiyada da ayrı bir məsələ, yəni bu hissədə olduğunu göstərir. Pullar neçə cür olur? Manatdan başqa hansı pul vahidləri eşitmişsiniz? Pul harda saxlanılır? Manatdan əvvəl nizami eşitmişik. Nizami. O zamanki bir nizami indiki 10 qəpiyə bərabər idi. Sonra bir Məmməd var idi uşaqlar. Məmməd. Bir Məmməd deyirdilər. O bizim indiki 20 qəpimizə gəlirdi. Sonra Şirvan eşitmişəm. Bir Şirvan 2 manat idi indiki dövrümüzlə müqayisədə. Yəni o vaxtı bir Şirvan 2 manata əvəz eləyirdi, onu demək istəyirəm. Sonra başqa hansı pul vahidləri eşitmişik? Pul vahidləri başqa ölkələrin pul vahidlərini eşitmişik. Məsələn, Türkiyə lirədən istifadə edir. Lirə, Türk lirəsi. Sonra lira da deyirlər, amma bizim dildə lirədir. Gürcüstan laridən istifadə edir. Qonşu ölkələrimizin pul vahidlərini sayaq uşaqlar. Gəlin elə bunu yazacağım sizin üçün. Müəllim soruşsa, siz də bilmiş olarsınız. Deməli, Gürcüstan istifadə edir nədən? Laridən. Lari. Türkiyə istifadə eləyir lirədən. İran istifadə eləyir riyal. 1 riyal. Real Madrid də yadınızda saxlaya bilərsiniz, futbola baxanlar. Sonra başqa hansı qoşumuz qaldı? Rusiya. Rusiya rubuldan istifadə eləyir. Rubul. Aha, bunları da yazın. Bir də uşaqlar sizə Ermənistanda yazım. Bir dəqiqə. Qoyun Ermənistanda yazım. Ermənistan istifadə eləyir dramdan. Dram. Belə. Bu arada bütün bu pullardan ən güclüsü Azərbaycan puludur. Bunu da unutmayaq. Bəli. Sonra deməli rubuldan hansı dövlət istifadə elədi? Rusiya. Lirədən Türkiyə. Laridən Gürcüstan, riyaldan İran və dramdan Ermənistan. Bu 5 ölkəni də saydıq. Gerisi çox da Amerika Birləşmiş Ştatları dollarını, Almaniyada avro işlənilir. Yəni Avropa Birliyində. İsveçrədə frank işlənilir, Fransada da frank işlənilir. Sonra Amerikada dollar işlənilir dedim. Avstraliyada dollardır. Və s. uşaqlar. Bu qədəri bəhs eləyir. Başınızı çox görməyək. Gündəlik cib xərclikləri ilə şəkildəkilərdən hansını almaq olar? Əlbəttə ki, xərclikləri təbii ki bir dənə bulku ala bilərik.
Gəlin araşdıraq. Aşağıdakı şəkillərə hansı pulların üzərinə rast gəlmisiniz? Bunu 1 manatın üstündə rast gəlmişik. Deməli, gəlin qoyaq. Bu 1 manata aiddir. Bu 50 manata aiddir. Kitab 5 manata aiddir. Və bu qılınc da 20 manata aid olmuş olacaq. Belə. Belə dəyərli izləyicilər, uşaqlar, inşallah ki bəyənmiş olarsınız. Dediyim kimi sizə bacardıqca kömək olmağa çalışıram. Bir çox ölkələrin pul vahidlərini öyrəndik bu gün. Azərbaycanda qədim pul vahidlərini öyrəndik. Dediyim kimi Şirvan olub, Məmməd olub, Nizami olub. Yəni diqqətli olaq, bir şeylər öyrənək və inkişaf edək. Özünüzdən müğayət olun. Bu arada kanala abunə olmağı unutmayın ki, digər dərslərdən də xəbərdar olarsınız. Sağ olun.